Heç düşünmüsünüz, insanda kiçik bir kompleks, psixoloji bir xəstəlik halına gələndə nə baş verir? Belə insanlara tibbdə dismorofobik insanlar deyilir. Belə ki, bu kimi fobiyalara olan insanlar hər hansı bir orqanın formasına və görünüşünə aludə olur, özünü bəyənmir və çirkin hesab edir. Hər kəs bunun normal olduğunu desə də, ona rahatdır və yenə də özünü çirkin hesab edir. Gündəlik işlərin içində, söhbət əsnasında, masa arxasında oturarkən özünü narahat hiss edir və insanların onu çirkin və ya qüsurlu gördüyünü hiss edir. Görünüş narahatlığını idarə etmək və ya müqavimət göstərmək çətindir. Bu insanın həyatından gündə orta hesabla 3-8 saat uğurluyor. Bu narahatlıqlar tez-tez rədd edilmə qorxusu və özünə hörmətsizlik, utanç, dəyərsizlik və sevilməzlik hissləri ilə əlaqələndirilir. Bundan əlavə bir çox xəstələr düşünürlər ki, digərləri ona baxaraq onlara lağ eləyir və çirkin göründüyünü də düşünürlər. Psixoloqlar bildirir ki, bu kimi əlamətlər daha çox yeniyetməlik dövründə təsadüf olunur. İnsanın yetkin yaşda dismorofobiyadan əziyyət çəkməsinin qarşısını almaq mümkündür. Ümumi olaraq bu problem yeniyetməlik dövründə daha çox baş qaldırır və bir çox hallarda yetişkinlik dövrünə qədər də uzana bilər. Nə qədər qəlbə səslənsə də, bu problem kişilərdə qadınlara nisbətdə eyni dərəcə təşkil edir. Ümumi olaraq araşdırmalar onu göstərir ki, vəsvəsə obyekti daha çox üz, üzdəki ləkələr, qırışlar, sızanaqlar, dəri problemləri, üzdəki asimetriya, daha çox dodaqlar, burun, ağız və diş problemləri, çənə problemləri daha çox təşkil edir və kişilərdə isə cinsi orqan problemi daha çox təşkil edir. Ümumi olaraq belə insanlar utanç hissi keçirirlər və sosial narahatlıq hissi keçirdiklərinə görə daha çox böyük və kiçik əməliyyatlara, plastik əməliyyatlara daha çox üz tuturlar. Təbii ki, bu əməliyyatlar heç bir nəticə vermir ya da nəticəsi çox qısa müddətdə olur. Təəssüflər olsun ki, bu kimi psixoloji problemləri olan insanlar gənc yaşda heç bir estetik problemləri olmasa belə əməliyyatlara müraciət edirlər. Bu insanlar çirkinlik qorxusundan hər yerdə və günün hər saatında özlərini bədbəxt hiss edirlər. Problemin qaynağı burada daha çox mənfi düşüncələr, sarışan, qarışıq, öz fiziki görünüşü ilə bağlı olan mənfi düşüncələrdir. Ona görə də belə insanlar mütləq şəkildə bir psixiatr, psixoloq yardımı mütləq şəkildə almalıdır. Yəni, həm paralel şəkildə psixoterapevtik metoddan istifadə olunur, həm də müalicəvi, yəni dərman müalicəsindən də istifadə olunmalıdır. Psixoterapiyada bizim istifadə etdiyimiz əsas metod CBT-dir, yəni kognitiv behavioral terapiyadır, hansında ki, biz düşüncələrə təsir edərək insanın davranışlarını, onun fiziki görünüşü ilə bağlı olan düşüncələrini, təbii ki, həm də bunun içində öz güvənini, özünü qiymətləndirməni və öz dəyərini artırırıq. Qeyd edək ki, əgər əlaqəli böyük xəstəliklər yoxdursa, bu insanlara öz imiclərində real bir düzəliş etmək üçün kömək etmək çox vacibdir. Həm də özünə hörmət üzərində dərin bir iş. Fiziki cəhətdən narahatlığın bir hissəsi qorunur, çünki insan həyatının digər sahələrini qiymətləndirmir və bu qüsuru bütöv edir. Digər tərəfdən öz dəyərlərinizdən asılı olmayaraq özünüzü sosial münasibətlərdən zövq almağınızı ortaya qoymaq vacib olacaq. Məsələn, tamamilə arıq olmasına baxmayaraq, davamlı olaraq mən yarım ölçü itirməliyəm kimi bir şey axtaran qadınlar var. Onun burnunun formasını başqalarının burnu ilə müqayisə etməsi saatlar çəkə bilər. O, çənəsi ilə mübarizə apara bilər. Odur ki, bu kimi insanlar zamanında mütəxəssislərə müraciət etməli və yaranan problemi aradan qaldırmalıdırlar. Əks halda, bu problemlər həmin insanların yaşadıqları həyatlarını dözümsüz edir. Fərid Yusif, STV Xəbər.